Одной из особенностей этого уникального сооружения является и то, что в его строительстве не было применено ни одного гвоздя. Mustafa demişkən, Şəki Xan Sarayı 1762-ci, 1763-cü illərdə bir dənə mismar belə işlədilmədən tikilmişdi. Şəki mətbəxi deyəndə ilk ağla gələn nədir? Piti. Hamının sevimlisi, hamının gözlədiyi, hər tikəsində Şəkinin ətri olan o məşhur yemək. Amma 300 kilometr yol getməyə ehtiyac yoxdur. 6-cı paraleldə yerləşən, adında belə nostalji daşıyan Nuxa məkanında Şəkinin tam öz dadını hiss edə bilərsiniz. İnteryer milli ornamentlərlə işlənib. Kərpic divarlar, şərq üslubunda çılçıraqlar, isti, doğma ab-hava, elə bir Şəkinin içindəsən. Burada hər detalın bir ruhu var. Yeməklər tam orijinal dadla hazırlanır. Servis isə sözün əsl mənasında VIP səviyyədədir. Diqqət, nəzakət, sürət, hər şey yerində. Bakıda Şəkini hiss etmək istəyənlər üçün tək ünvan var: Nuxa.